Yəqin mən sizdə ofis dağılır. Zəng vurum görüm nə yerdədir məsələ. Zamanı var. Necə gedir işlər? Bilirəm, mənsiz bacara bilən deyilsən heç nəyi. Salam, necəsiz? Heç narahat olmayın. Hər şey mükəmməldir. Mən sənə senior baş mütəxəssis tap demişdim. Bir dənə də junior axtarırdım, belə potensiallı, qəşəng. Onları tapa bildin? Mən özüm də axtarırdım. O insanları tapmaq çətin idi. Hə, tapmışam. Workazdan tapmışam özü də. Workaz. Yəni mən həmişə idi bəyəm Workaz. Mən onsuz da bütün veb səhifələrə elanlar qoyurdum da. Biz axı heç Workazdan istifadə eləməmişdik. Birinci vakansiyanı yerləşdirmək pulsuzdur. Müxtəlif profillər var. Həmin profillərə baxaraq, əgər sənə uyğun işçi varsa, onu seçib birbaşa müsahibəyə dəvət etmək lazımdır. Mən orada həm vakansiya yerləşdirdim, həm profillərə baxdım. Beləliklə hər iki namizədi rahat bir şəkildə tapa bildim. Düzü çox da razı qalmadım. Birinci məndən soruşmaq lazım idi. Amma nəysə, sonra xanıma xəbər var. Elə indicə ona mail yazırdım. Okay, maildə məni sizi qoy göndər. Oldu, narahat olmayın, istirahətinizdə olun. Hələlik. Mükəmməl menecerim var. Öz səyahətində belə mənlə maraqlanır. Workazda mənim niyə xəbərim yoxdur? Tez. Alo, Sona xanım. Sizə bildirmək istirdim ki, o istədiyiniz 2 namizədi mən tapmışam. Nə olsun ki, məzuniyyətdəyəm, Workaza girdim, elanı qoydum, müsahibələri də keçirdim, tapdım. Zamanova sindi mail göndərəcək. O da işdəsin də, juniordur, biraz istəyirəm ki, sizlə kommunikasiyada olsun arada. Okay. Mən məzuniyyətdə də olsam, göylərdən uca şirkəti üçün mən hər şey etməyə hazıram. Sağ olun. Bundan sonra Workazı da özüm istifadə edəcəm.